Baçının Qara Dağ rayonunda bədbəh hadisə zamanı gənc qız ölüb. Bir qaz apaya istinadən xəbər verir ki, hadisə Lüsbatan qəsəbəsində baş verib. 1999-cu il təvəllüdlü Məhərrəmova Nilgün, tarix qızı yaşadığı binanın 5-ci mərtəbəsindən otağının pəncərəsini silərkən bu zaman o ehtiyatsızlıqdan Yerə yıxılıb Nilgün Məhərrəmova bir səylə şəhər xəstəxanasına çatdırılarkən yolda ölüb. Qeyd edək ki, Nilgün Məhərrəmova Ali Neft Məktəbinin 3-cü kurs tələbəsidir. O prezident təqaüdçüsü olub. Allah rəhmət eləsin.